Hörmətli <coughs> dostlar, ə, hər vaxtınız xeyir olsun. 2 dəqiqə gecikmə ilə çıxdım canlı yayyma. Hər kəsdən üzr istəyirəm. E, deməli, bu günləri birbaşa e, da çox həssas bir məsələ ilə bağlı danışacağam. İnsanların əsəblərini tarama çəkən bir məsələ ilə bağlı danışacağam. Açığı deyim ki, dəfələrlə bu adam e, xalqı, milləti, cəmiyyəti aşağılayıb, insanları mənə e, hor görüb sadə adını çəkib reaksiya vermək istəməmişəm. E, el adam var ki, onun reaksiya vermək belə bəzən adam istəmir, amma bu günləri elə bir həssas məsələdən danışıldı ki, bu məsələ ilə bağlı danışmasan olmaz. Deməli, Azərbaycanlı prodüser kimi tanınan e, Tolip Tarix Əliyev bu günləri axşam, yəqin ki, axşam canlı yayım açaraq, mən isə baxını izləmirəm. Axşam canlı yayım açaraq xalqı və milləti, cəmiyyəti təhqir eləyib. Əsasən nə cəmiyyətin kasıb təbəqəsinin, dövlətdən yardım istəyən təbəqəsin, bu adam aşağılayıb insanları ələ salır. Və burada bir şey qeyd eləyim ki, deməli dünyanın hər bir yerində ən inkişaf eləmiş ölkələrdə və hətta inkişaf etməmiş ölkələrdə belə pandemiya dövründə evdə qal kampaniyasına qoşulan insanlara və təbii ki, hamına qoşulmağa borcudu. Çünki dövlətin bəlli bir qərarı var. Qərar verir ki, hamı evdə olsun. Pandemiya dövründə yol xəmalara çoxalmasın və bu evdə oturmalara görədə insanlar işindən ayrıldığına görə dövlət insanlara müəyyən qədər pul ayırır ki, insanlar yaşaya bilsin və e, şəxsən məsələn olaraq mən özüm vətəndaş olaraq həmin bu imkandan yararlanmaq istədim, yararlana bilmədim. Dedilər ki, qaçınqın və məcburi köçkün kimi yardım, yəni çörək pul alırsan deyə bu pul sizə düşmür. Da bunu da vermədilər bu öz işləridir. Amma Tolik canlı yayım açaraq insanları təhqir eləyir. Belə də deyir ki, sən evdə oturumsansansa, dövlət sənə pul verməməlidir və pul verməlidir və üzərindən əl işarəsi ilə çox üzr istəyirəm. Öz belə deyək də səviyyəsinə uyğun tonuna təhqir eləyir və ardınca da həmin insanlara, dövlətdən yardım umanlara, yardım istəyənlərin hər birinə eş, üzr istəyirəm hər kəsdən eşşək köpək oğlan uşaqları deyərək qeyd eləyir. Birinci növbədə mən burdan özümü həmin o Tarixə tutaraq deyirəm ki, sənin o dediklərin mən tanıdığım yüzlərlə şəhid evladına yönəlir. Çünki həmin şəhid evladı da evində oturub, yəni hansısa ya usta işləyir, ya fəhlə işləyir, ya hansısa kafedə ofisiant işləyir. Həmin şəhid evladı oturub evində, bəli, dövlətdən pandemiya dövründə yardım almaq üçün sosial müdafiə fondunun yaratdığı həmin sayta müraciət edib. İndi alıb ala bilməyib bu məsələ. Təbii ki, bu dövlətdən bunu umub. Tolik də ona deyir ki, üzr istəyirəm, gəl ağa bunu görə alarsan və oğraqçıpolun uşaqları. Tolik mən burdan üzümü sənə tuturam deyirəm ki, həmin adamların, həmin şəhidlərin evladları, həmin evlədlərin valideynləri bu ölkədə sənin kimi cəmiyyətin qara nöqtəsi değillər. Onlar cəmiyyətin qürur mənbəyidilər. Onlar cəmiyyətin şərəfli, belə deyək də, e, şəxsləridilər ki, e, vətən uğrunda, millət uğrunda canlarından keçiblər və Eh, belədir. Bu dövlətə sağlam evlad, düşüncəli evlad veriblər və onların hər biri də hədixi, hər bir xidmətdən keçir. Bəsən məs bu günləri təhqir elədiyin xalqın içində həmin o şəhidləri də təhqir eləmirsən? Başa düşmədim. Sən kimsən ki, birinci dövlətin adından danışırsan? Ölkə rəhbəri də Qeyd etdi ki, pandemiya dövründə imkanı olmayan şəxslərə dövlət yardım eləyir. Bu təşəbbüs birinci ölkə rəhbərindən gəldi. Belə çıxır ki, sən ölkə rəhbərinin dediklərinə də qarşı çıxırsan. Sən kimsən ki? Sən bu cəmiyyətdə insanların, cəmiyyətin qara nöqtəsısan. Yəni nifrət mənbəyisən. Bunu bilmək üçün öz profilində gecə sənə 5000 nəfər baxan adamlara nan hesablama. Gəl ən azından gir Facebook-da insanların sənə qarşı hansı münasibətdə olduqları, sən və sənin bu günləri elədiyin çıxışa görə sənə verdikləri cavaba bir bax. Ondan sonra bil ki, bu xalq, bu millət sənə hansı yerini göstərir. Öz tərbiyənə uyğun danışma. Əxlaqın tərbiyən olsun. İnsanlarla efirdə kütlə qarşısında əl işarəsi ilə o formada danışmazlar və dövlətdən yardım istəyən vətəndaşlar, vətəndaşları O formada açıqlamazlar. Bəli, bu dövlətin mənə də mənim evladıma da borcu var. Səhər, mən səndən fərqli olaraq təmas xəttinə gedib canımı qoyasıyam. Sən normal hərbi xidmətçi olmamısan. Sən bu dövlətdən, dövlətçilikdən, vətənpərvərlikdən boş-boş niyə danışırsan ki? Deyim niyə danışırsan? Sən sadəcə olaraq, sadəcə olaraq harasa fikirləşirsən ki, bu sözü deməklə kimlərinsə xoşuna gələ bilərsən. Amma əslində bu dediklərinlə sənin arxanda duranları pisliyətdə qoyursan. Murad müəllim sən işdən çıxardan ondan sonra qardaş qızışı düşünsən cəmaatın üstünə bu millətdən nə istəyirsən bu milləti niyə təhqir eləmək istəyirsən axı bu millət din hər bir fərdi hər bir fərdi bu xalqı bu milləti səndən daha çox sevir bu cəmiyyət özün tanıyan insanlar efir qarşısından fərqli səndən fərqli olaraq söyüş söymürlər O nədir? Sənin beş deyirsən ki, canlı yayımma 5000 adam baxır. 5000 adamın qarşısında əl işarəsi ilə çox üzr istəyirəm. Onu göstərmək o 5000 adamı yerə vurmaq deməkdir. Bu nədir? İnsanlara, yəni bu qədər mi xor baxasan? Yəni evində oturub pandemiyə dövrünə dövlətdən yardım alan adamlara oğraş köpəyi deyirsən. Birinin atası dünyasını dəyişib, birinin anası dünyasını dəyişib. Sən o insanları təhqir edirsən və bu günlərdə haqlı olaraq Giri sosial şəbəkədə Feyruz muxtobaq. Xalq səni təhqir eləyir. Səni təhqir eləyir. Təbii ki, mən təhqirə qarşıyam. Mən mümkün qədər çalışıram ki, onlarla təhqir eləsin, amma cəmiyyət səni təhqir eləyir. Sən bu insanlarla, niyə e, insanların belə deyək, dövlətdən umduğuna qarşı bu cür reaksiya verirsən? Sənin o verilən pul sənin dedəninin pulu deyil. O verilən pul sənin pulun deyil. O verilən pul heç kimin şəxsi büdcəsi deyil. O verilən pul xalqın büdcəsidir. Ə, e, dövlət də hardasa yanlışlıqlar səhvləri oldu. Hardasa düşən adamlara o pul verildi. Yenə deyirəm, o pulu mən ala bilmədim. Qeyd etdilər ki, düşmür, düşmür. Düşmədi, almadım. Amma sən bu pulu uman adamları niyyət təhqir eləməlisən. Nə səbəbsən bu insanları təqdir eləyirsən? İnsanları təqdir eləyəndə hesab eləyirsən ki, gündəmlə qalacaqsan, sənə diqqət artacaq. Hardasa belə deyək də, Pul qazandığının Instagram-ına baxış sayın çox alacaq. Mən səni orada izləyənlərə şəxsən üzümü tutub deyirəm ki, Valla Tolik gecə 5000 tamaşasını başa yığıla yığa biləcək bir şəxs deyil. Ya Ata Abdullayev, ya sən. Yəni bunun heç bir fərqi yoxdur. Yəni cəmiyyətdə olan nüfuzdan söhbət gedir. Ata Abdullayevə də 5000, 4000 adam baxır. Amma hər adam sevgisindən baxmır. Baxan adam baxır ki, görüm yenə bu adam nə çərəniyəcək, yenə nə sarsaq sözləri işlədəcək. Tolik birincisi Həmin o, dövlətdən pul uman şəxslərdən biri mən olaraq etdiyim təhqirləri nöqtə və vergülünə qədər sənin özünə qaytarıram. Sənin özünə qaytarıram. Bəcə də sənin atan heç sənin bu dediklərindən razılaşmır. Ona görə birbaşa sənin özünə qaytarıram. Yoxsa daha danışdığın tonla sənin cavabını verə bilərdim. Heç bir problem yoxdur. Amma hardasa açıq danışmaq mənim tərbiyəmə sığmır. Mən sən qədər açıq danışa bilmirəm. Bu xalqdan pul qazanırsınız, bu millətdən pul qazanırsınız. Yəni bu dövlət bu ölkə bu xalqınla, xalqın dövlətin e, sahibi olduğu bir ölkədən pul qazanırsınız, xalqı da, milləti də aşağılıyırsınız. Bir şeyi unutma ki, bu günləri xorbaxdığın, kasıb balalardı bu vətəni qoruyan. Sən bu vətənə nə bir evlad verməmsən ki, getsin sərhəddə təmasda o, vətəni qorusun. Nə sənin özün belə bu vətənin təmas xəttində bu vətəni qorunmamısan. Bu günləri böyük-böyük insanları aşağılama. Həmin o, pandemiya dövrünə evində oturub, dövlətdən puluman insanlar, səndən 10 dəfə artıq insanlardır. Sən onların əlinə su tökməyə belə yaramazsan, bəli, sən onların əlinə su tökməyə belə layiq adam deyilsən, ona görə də tərbiyən olsun, tərbiyəli danış, insanları aşağılama. Bax, mən burdan birbaşa Daxili İşlər Naziri cənab Vilayət Əybazova müraciət edirəm. Facebook-da da yaydım və dostlar sizdən də xahiş eləyirəm tağ eləyin, qoyun Daxili İşlər Nazirliyi bundan xəbərdar olsun. Tolkin son çıxışı cəmiyyətdə sözün əsl mənasından Tolkinə qarşı bir nifrət formalaşdırıb. Şəxsən profillərdə izləyirəm, Tolkinə hədəliyənlər var, dediyin sözü sənin ağzına soxacağam deyənlər var, dediyin sözü tapana qoyacağam deyənlər də var və bunun qarşısını almaq üçün mütləq Daxili İşlər Naziri cənab Vülayət Eyvazov Ə, hərəkətə keçməlidir və Polikin xalqa və millətə elədiyi tərbiyəsizliyə uyğun ona öz yerini göstərməlidir. O adam cəzalanmalıdır və cəzasız qalmamalıdır ona görə ki, hansısa bir insan, gənc bir adam Polikin dediyin özünə götürüb və küsənin ortasında Poliki görəndə hansısa bir problem çıxa bilər və əlbəyhə dağba ola bilər. Təbii ki, biz zorakılığı rədd eləyirik. Mən vətəndaş olaraq zorakçılığı rədd elirəm. Heç bir halda Tolkinlə qarşılaşsam ona dediyim bu sözlərdən artıq heç nə demərəm, onunla heç bir zorakı dilinə danışmaram, çünki ölkənin bir bəlli bir qanunu var və mən inanıram ki, Daxili İşlər Nazirliyi və Azərbaycan Hüquq Mühafizə Orqanları insanların toplu şəkildə təhqir edən bir tərbiəsiz adamın mütləq cavabını verəcək. Mütləq cavabını verəcək Tolkin e, istifadə etdiyi sözlər İnsanların heysiyyətinə toxunub bunu sosial şəbəkədən baxıb izləyə bilərsiniz. 2 dəqiqə sosial şəbəkədə olmaq polnu imkan verir ki, Tolekin elədiyi, tərbiəsizliyi görəsiniz və insanlarla ona qarşı münasibətin görəsiniz ki, insanlar bu adamın dediklərindən nə qədər hiddətlənib. <coughs> Tolek kasıb olmaq qəbahət deyil. Kasıb olmaq ölkənin, dövlətin milli mentalitetinə daban-dabanə zidd olan başqa işlərlə məşğul olmaqdır. Bağ aşağılıq budur. Təhqir olması durum mənim üçün budur. Mən milli dəyərlərimizi, e, belə deyək, Azərbaycan milli mentalitetini qoruyan bir şəxs olaraq ölkəsinin milli dəyərlərini qoruya bilməyən bir şəxsi aşağılanmasının tərəfdarıyam. Bəli, hər bir insan ölkənin milli maraqlarını, milli dəyərlərini qormalıdır. Sən insanları toplu şəkildə təhqir elədiyin üçün insanların heysiyyətinə toxunmusan. İnsanların heysiyyətinə toxunduğun üçün də mütləq cəzan verilməli. Mən düşünürəm ki, sən cəzasız qala bilməzsən, çünki insanların heysiyyətinə toxunan cümlələr işlətmisən. Və sən əsasən də bu xalqdan, xalqdan və əsasən də şəhid ailələrindən üzürsənəmsən. Dəyiyim ki, mənim onlarla tandıq şəhid evladı var ki, bu pulu almaq üçün müraciət edib və o vətəndaşlar kefindən evdə oturmuyor. Ölkə rəhbəri, e, deməli, pandemiyayla bağlı qərarlar verir sü proqramlar hazırlanıb və qərara gəlinib ki, falan vaxta qədər pandemiya dövrü olduğu üçün insanlar evində otursun. İnsanlar evdə oturdulub dövlətin qanunu ilə və dövlət də bu insanlara bəlli bir yardım eləyir ki, heç kimin balası evdə ac qalmasın. Sən o insanların, həmin insanlara çopa oğlu deyirsən. E, nə bilim, onlara əl işarəsi ilə təhqir, öz səviyyənə uyğun, ailə səviyyənə uyğun təhqirlər göstərirsən. Həmin sən. Sən kimsən ki, ölkə rəhbərinin əmri ilə e, evində oturan, onun sərancamı ilə evində oturan insanlara və ölkədən, dövlətdən haqlı olaraq yardım güdən cü insanlara, şəhid ailələrinə, qazi ailələrinə, şəhid oğlanlarına, qazi oğlanlarının hər birini təhqir eləyəsən. Sən kimsən? Sən o şəhidlərin hər birindən, onun evladlarının hər birindən əxsi adamsan, artıq ola bilməzsən. Əxsi ola bilərsən ki, artıq ola bilməzsən. Onların hər biri səndən də, məndən də artıq insanlardır. Çünki onlar bu vətən üçün qazi olublar, şəhid olublar və bizim dövlət olaraq həmin şəhid ailələrinə, qazi ailələrinə xidmət eləmək bu vətənin, bu dövlətin borcudur. Və dövlətin də büdcəsi xalqdan formalaşır. Dövlətin büdcəsi heç kimin mülkü deyil və sənin mülkün deyil. Belə bir söz var, deyər, ağanın canı e, malı gedir, muzdurun canı. Sən kimsən ki, xalqı formada təqdir eləyirsən? Sən bir cır sosial şəbəkədə sənə olan insanların hörmətinə bax. Sənə olan hörmətinə bax, sonra dinənin ki, sən kimsən? Sənə kim verir bu ixtiyar insanları təqdir eləyirsən? Mən bir daha Ölkənin hüquq mühafizə orqanlarına müraciət edirəm. Sizdən çox xahiş eləyirəm. Bu tərbiyəsizliyə Bu tərbiyəsizliyi Elyan Tolik Tarix Əliyeva, nə belədan, Tarix Əliyevi mütləq öz yerini göstərsin, çünki insanların bu adama qarşı dəhşət dərəcədə nifrəti var, nifrət püskürür və sosial şəbəkələrdə elə adi mənim profilimə də baxsanız, insanlar bu adama nifrət püskürür. Mən hesab elirəm ki, bu adam cəzalanmalıdır və bir mənalı şəkildə xalqdan və millətdən üzr istəməlidir. Xalqdan və millətdən üzr istəməlidir. Əgər üzr istəməsə Bu videolar davamlı olacaq və Tolikin öz istətdiyi sözlərlə öz istətdiyi söz birbaşa özünə yönələcək. İnsanların kiminə söyüb-sə, gələn dəfə ona söyləcək. Əgər xalqdan çıxıb üzr istəməsə və elədiklərinin e, belə deyək, böyük bir sərf olduğunu dərk edib Xalqdan üzr istəməldi, mütləq və mütləq. Hörmətli dostlar, mən sizdən xahiş edirəm, bu videonu paylaşın, qoyun bunu hüquq mühafizə orqanları görsün və bu günləri təhqir olunan bu pandemiya dövründə təhqir olunan insanlar bilsinlər ki, dövlət onların arxasındadır. Bu günləri bir nəfər ıı, şəxs çıxıb efirdə, əlində olan sosial şəbəkədən istifadə edib insanları, cəmiyyətin çoxluğunu təhqir eləyə bilməz və mən hesab elirəm ki, mənim bu gün təhqir olunduğum mən Bir təəkkür olan toplumun içindeyim. Və mən də fərd olaraq bir qrup dostun adından ə, hüquq mühafizə orqanlarına xahiş eləyirəm ki, doliki cəzalandırsınlar. Siz də bunu paylaşın, qoyun ə, yenə deyirəm ə, diqqətli olsun və bunu eləyən, insanları aşağılayan Tarix Əliyev cəzalandı. Sağ olun dostlar, minnətdaram və mən hesab edirəm ki, təhqirsiz fulansız hər kəs bu ıı, videonun altında öz yorumunu yazsın ki, və hüquq mühafizə orqanlarında insanların bu adamdan narazı olduğunu görüb bunu cəzalandırsın. Sağ olun.